Leylək dimdiyindən ilan vuraydı. Gəlib qapımıza çatdığın yerdə. Sarayın, qəsrin üstündən keçib məni bir çomaya atdığın yerdə. Leylək dimdiyindən ilan vuraydı. Dünyanı gəzdirib geri dönəydin. Cənnət qapısına düşürüb məni a körpə yazıqsan yeri deyəydin. Leylək dimdiyindən ilan vuraydı. Sən Allah bir bax gör neynədin məni. Dizlərim ağrıyır, çiynim ağrıyır, yolda gətirəndə döymədin məni. Leylək dimdiyindən ilan vuraydı. Səni kim itirər, səni kim tapar? Sevmədim bu dünyanı, bu dünya zaydı. Nətər gətirmisən, gəl elə apar.